IDEA-da biz ətraf mühitin qorunmasının vacibliyi mesajını çatdırmaq üçün həmişə incəsənət və bədii yaradıcılıqdan bəhrələnirik. Təşkilatımız 2011-ci ildə təbiətimizi və biomüxtəlifliyimizi qorumaq missiyası ilə yaradılıb. Biz insanları təhsilə, incəsənətə, musiqiyə, marifləndirməyə və ən əsası təbiətdə daha çox zaman keçirməyə təşviq etmək istəyirik. İnsanlar və təbiət bir-biri ilə sıx bağlıdır. Təbiəti incitsək, bununla biz ilk növbədə özümüzə zərər vermiş olarıq. Lakin mən inanıram ki, yoxa çıxan parçaları müsbət düşüncə ilə geri qaytara bilərik.